Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə sentyabrın 29-da Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, şimal-şərq küləyi əsəcəyi gözlənilir. Havanın temperaturu gecə 15-17, gündüz 19-21 dərəcə olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Sabahı gözlənilən tutqun və rütubətli hava meteoəsas insanlar üçün narahatlıq yarada bilər. Azərbaycanın bəzi rayonlarında intensiv yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 17-22 dərəcə olacaq. Naxçıvan Muxtar Respublikasının bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Temperatur 19-24 dərəcəyə çatacaq. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.